Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Milli Məclisdə Gəncə şəhərinin Nizami və Kəpəz rayonlarının ləğv edilməsinə dair layihə müzakirəyə çıxarılıb. Asfiber.com bildirir ki, layihəyə əsasən Nizami və Kəpəz rayonlarındakı inzibati ərazi dairələri Gəncə şəhər icra hakimiyyətinin tabeliyinə verilir. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.